Vaxtınıza qənaət etmək və işlərinizi saniyələr içində həyata keçirmək istəyirsiniz? O zaman bu 6 rəqəmsal alət işinizə çox yarayacaqdır. Gamma App təqdimat hazırlamağa artıq saatlarla vaxt sərf etməyə ehtiyac yoxdur. Siz sadəcə mövzunu daxil edirsiniz, süni intellekt sizin üçün slaydları, mətn, video və şəkilləri həmin slaydlara daxil etmiş olur. Saniyələr içində möhtəşəm təqdimat hazırlaya bilərsiniz. Kart.co bir səhifəlik sayt sizin vizit kartınız olsun. Belə ki, proqramlaşdırma biliyi olmadan cəmi 10 dəqiqəyə öz portfolyonuz və ya şəxsi brendiniz barədə gözəl və estetik sayt hazırlaya bilərsiniz. Tamamilə pulsuzdur və həqiqətən çox gözəl görsənir. Dictation.io. Klaviaturada yazmaqdan yorulmusunuz? O zaman bu sayt əsl sizlikdir. Hər hansı görüşlərdə və ya təqdimatlarda bütün səsləri saniyələr içərisində mətnə çevirə bilərsiniz. Mixkit.co. Əgər sosial media üçün müxtəlif kontentlər hazırlayırsınızsa, bu sayt məhz sizin üçündür. Belə ki, müəllif hüquqları problemi olmadan yüksək keyfiyyətli videoları, səs effektləri və musiqiləri məhz bu sayt vasitəsilə pulsuz yükləyə bilərsiniz. tinywow.com. PDF-i Word-ə çevirmək, şəkillərdə arxa fonu təmizləmək, videonun səsini kəsmək və bu kimi minlərlə işi bir sayt vasitəsilə həm qeydiyyatçız, həm də pulsuz edə bilərsiniz. Futurepedia.io. Bu sayt əsl süni intellekt ensiklopediyasıdır. Hər gün yeni bir süni intellekt aləti çıxır. Bu sayt dünyadakı bütün süni intellekt alətlərini kateqoriyalar üzrə toplayır. Sizin işinizə hansı süni intellekt aləti lazımdırsa, məhz bu sayt vasitəsilə asanlıqla tapa bilərsiniz. Bu saytlardan hansını ilk dəfə eşitdiniz? Şərhlərdə yazın, bizə maraqlıdır. Belə videoların davamı üçün bizi izləməyi unutmayın.